Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Nərimanov rayonunda piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Milli Az Qafqaz İnfoya istinadən xəbər verir ki, hadisə Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, 2003-cü il təbəllüdlü Mustafazadə Sədrəddin Seyfəddin oğlu yolun piyadalar üçün müəyyən edilməmiş hissəsindən keçərkən avtomobillə vurulub. Mustafazadə açıq kəlləbeyin travması və bədənin çoxsaylı xəsarətləri ilə komatoz vəziyyətdə xəstəxanaya yerləşdirilib. Sabunçu rayonu 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilən 19 yaşlı piyadanın həyatını həkimlərin səyinə baxmayaraq xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Seyfəddinov Bakı Mühəndislik Universitetinin tələbəsi olub. O, universitetin Memarlıq və İnşaat Fakültəsinin Sənaye Mühəndisliyi ixtisasının 3-cü kursunda təhsil alıb.